Peyvəndlənmə daha çox olsa, yəni gördüyümüz kimi də artır, daha yaxşı olsa belə 150-dən daha çox olmağı yaxşı olar da. İnsanlar daha çox ziyana düşür. Ondan sonra iki dəfə toy eləyənlər var. Məhdudiyyət aradan qaldırılsın. Çünki mənim yaxınımda bir dostumda toy oldu. Yaxşı pul yığanmadı, çünki ziyana getdilər. Mən 150-dən artıq çağıranmadım və ziyana düşmə ehtimalım çox oldu. Artılması daha yaxşı olar. İyulun 1-dən etibarən ölkə ərazisində toy və nişan mərasimlərinin keçirilməsinə icazə verildi. Bu imkanı fürsət bilən cütlüklər şadlıq sarayları növbəsinə dayanırdı. Çox yox bir ay əvvəli qədər həftə ərzində ona yaxın el şənliyi keçirilirdisə, indi bu rəqəm 4-5-ə düşüb. Şadlıq saray sahibləri bunun səbəblərini say məhdudiyyətində görür. Pandemiyadan sonra icazə verilən toyları iyul, avqust aylarında toylar kütləvi keçirildi, xeyli toylar keçirildi. Ancaq hal-hazırda toyların keçirilməsi azalıbdır. Azalma səbəbləri var, səbəbləri yəni bəlli olan tərəflər sayla əlaqədardır. Sonra görürsən bəzən ki, o sahə istəmirlər, gedirlər. Yəni bu problemlərini yaşayırlar. Bəziləri gözləyirlər ki, nə vaxt say artım olacaq. Bununla əlaqədə gözlənilir. Yəni hələlik toy davamlı gedə bilmir. Əslində pandemiyaya qədər bir çox toy şənliklərində iştirak edən toy sahibləri üçün bunlar haqlı səbəb sayıla bilər. Amma sosioloqların fikrincə maddi maraq aradan qaldırılmalıdır. Elə etmək lazımdır ki, dediyim kimi, təzə bir toy modellərimiz olmalıdır. Orada ən əsas ki, daha şən, milli, ovqatlı, məzmunlu, mənəviyyata uyğun təntənələr çox olsun. Yoxsa o 150 nəfərlə eləmirəm ki, sonra icazə versinlər, 500-lə eləyim. Bu da maddi, yenə də o maddi maraq rol oynayır da. Dediyim kimi, bütün bu işlərimizi körləyən bu məsələlərdə maddi maraq. Sosioloqlardan fərqli olaraq iqtisadçılar toyların azalmasına iqtisadi problemlərin və məhdudiyyətlərin təsir göstərdiyi fikrindədir. Elşad Məmmədov toyların kütləvi olmasını, bir şəxsin bir ayda bir neçə toya çağılmasının insanların alıcılıq qabiliyyətini minimuma endirdiyini deyir. Düşünürəm ki, işgüzar fəallığın zəifləməsi, əhalinin alıcılıq qabiliyyəti ilə bağlı problemlərin yaranması toy iqtisadiyyatına da öz təsirlərini göstərir. Digər tərəfdən də heç kimə sir deyil ki, həddən artıq böyük sayda toy məclislərinin iştirakçı sayının da çox olması ilə müşahidə edilən toy məclislərinin keçirilməsi əhalinin xərcləri nöqteyi nəzərdən əhalinin bir çox segmentləri, təbəqələri üçün ağır yük idi. Milli Məclisin üzvü Ceyhun Məmmədovun da məsələyə yanaşması fərqlidir. Onun fikrincə hazır ki, vəziyyətin baş vermə səbəbləri təkcə say məhdudiyyəti deyil. Bu məsələdə restoran sahiblərinin də rolu var. Bir stola görə nəzərdə tutulan xidmətin qiyməti kifayət qədər artırılıb. Tədbiq edilən məhdudiyyətin yumşaldılması gözlənilirmi? Sualına gəldikdə isə... Bu say məhdudiyyəti hesab edirəm məntiqidir və normaldır. Gələcəkdə buna baxıla bilər. Yəni görsək ki, yoluxma sayında çox ciddi azalma var. Görsək ki, ümumiyyətlə dünyasını dəyişənlər azdır. Dünyada proses fərqli istiqamətə, müsbət məcrada gedir. O zaman bu məsələyə biz baxa bilərik və bununla bağlı müəyyən qərarların qəbul edilməsi məsələsi nəzərdən keçirilə bilər. Görünən odur ki, el şənliklərinin azalmasında bir çox amillər var. Ən əsası isə cəmiyyət el şənliklərinə və yas mərasimlərinə yeni yanaşma tətbiq etməlidir. Məsələn, maddi maraq insanların sayı yox, şənliyin fəlsəfəsi əsas götürülməlidir.